mənim elə bir Qasımova Gülərdir danışan. Və bu uşaqların atası müharibə Qarabağ şeyində qazisidir. 55 manat pul alır. Hə, uşaqlara baxa bilmədi, baş götürdü, getdi, bilmirik hara gedibdir. Uşaqlara baxa bilmir də. Deyir, baxa bilmirəm. 55 manatla mən necə baxım? İnanırsınız, bəlkə bir 30 dəfə, 40 dəfə bu Sosial Müdafiə Nazirliyinə gəlmişəm. Nə qədər ərizələr yazmışam, hamısına imtina gəlibdir. İmtina nədir? Mənim villam yoxdur, maşınım yoxdur. Bəhanə eləyirlər, bir dənə telefon almışsan, nömrəsini düzgün deməmişsən. Bilmirəm nə, inanırsınız? Uşaqlara mənim anam atam da rəhmətə gedib, heç kimim yoxdur. Mən uşaqlara çörək ala bilmirəm. Körpə uşaqlardır. Gəlir mənim üstümə deyir ki, ay mama, mən falan şey istəyirəm. Mən deyirəm ki, mən heç yerdə işləmirəm. Mən hardan alım bu uşaqlara çörək zad? Bəs dövlət bu sosial yardım nədən ötürüdür? İmkansız ailələrə verilməkdən ötürüdür. Sosiala alırlar altında cipi olanlar, nə bilim, 5-6 villası olanlar, mənim kimi adamlara, məni yoxlasınlar, mənim heç yerdən 1 manat gəlirim yoxdur. Mən niyə sosial ala bilmirəm? Neçə uşaqdır? 3 dənə 2 3 dənə 300-dür oğlan, bir dənə də qızdır. Hə, 300 dənə heç mən dövlət tərəfindən qabaqları əkizlərə ev verirdilər. Heç 300 dənə nə yardım alıram, nə bir şey, heç nə. Heç nə almıram, şey eləyə bilmirəm. Bu nə deməkdir? Mən beləcə Allahın dostu mən öz bax, mən özümü öldürmək dərəcəsinə çatmışam. Uşaqları da özümü də. Mən belə yaşaya bilmirəm. Ya mən gərək bu dövlətdən çıxam, gedəm. Valla mən yaşaya bilmirəm beləncə. Mən bir yerdən 1 manat gəlirim, yoxsa uşaq qaçır məndən çörək istəyir. O birisi uşaq qaçır deyir, mama falan şey istəyirəm. Mən nə ilə alım? Mən bir yerdən 1 manat gəlirim, yoxsa mən uşağıma çörəyi nə ilə alım verim? Anam yox, atam yox, sağ deyirlər ki, pensiyalarını alam, uşaqlarımı saxlayam. Mən yenə sual verirəm, bax, mən necə alım? Bax, nə ilə alım? Mən uşaqlarıma paltarı nə ilə alım? Qaz pulumu nə ilə verim, şıx pulumu nə ilə verim, gəlib söndürürlər, günlərlə uşaqlar qaranlıqda otururlar. Günlərlə, deyir, bu uşaq məktəbə gedəcək sentyabrda, nə paltarı yox, nə şey, sumkası yox. Oturub ağlayır ki, mama, mən məktəbə nə ilə gedəcəm, dəftəri yox, ruçkası yox, nə ilə alım mən bu uşaqlara? Harada yaşayırsan? Mən indi hal-hazırda Binəqədidə yaşayıram. Binəqədidə? Hə, təzə getmişəm ora, kirayə. Yox, yox, köçkün deyiləm. Kirayədə də qalırsın? Hə, kirayədə qalıram. Mən necə baxım bu uşaqlara? Kirayə pulunu verə, orada verə bilmədim, başqa yerdə qalırdım. Çıxartdılar, indi başqa yerdə qalırıq. Yəni ki, özə simentin üstündə qalırlar bu uşaqlar. Polu da yoxdur, yer simentdir, gəlib çəkə də bilərsiniz. Gələrsiniz, indi bir dəfə inşallah onu da çəkərsiniz. Hamısı qalıblar, bax, polun üstündə uşaqlar. Mən nə tər eləyim, necə eləyim də? Mən rəsmi şəkildə sizə nə cavab verim? Mənə hərdən bir şey bəhanə eləyirlər. Nə bilim, suyun kodunu düz deməmsən, nə bilim, işığın kodunu düz deməmsən, hərdən bir şey bəhanə eləyirlər. Heç nəyi də, heç nədən. Bax, burada bu uşaqlar anadan olanda təzə bu 300-lər. Gəlmişəm bura, burada Fuad müəllim var. Bizi qəbul elədi, dedi, gedin Sosial Müdafiə Nazirliyi İnqilab şeyi var, İnqilab tərəfdə. Şey tərəfdə, o 20 yanvar metrosundan o tərəfdə. Get Qələbə dairəsi tərəfdə. Getdim ora. Orada bəhanəm. Deyirəm uşaqlar yaman gündədirlər, pis vəziyyətdədirlər. Baxmır. Deyir ki, şeydir. O başından eləyib, bax, şey, of, indi yenə mənə deyir ki, o kimdir? Rauf müəllim. Hə, Rauf müəllim. O qəbul eləyəcək sizi. Dedim o Rauf müəllim bu uşaqlar anadan olanda gəlmişəm. Nə qəbul eləyib ki, bundan da sonra bizə nə qəbul eləyə? Baxmırlar. Allahın dostum, prezident aparatına getmişəm. Bax 100 dəfə. Bir dənə orada Əli müəllim, Əli müəllim deyə otuzdurublar. Bir dənə balaca boy kişidir. Yalandan İnanırsınız, bütün xalqı ələ salırlar. Bax, gələnləri görürəm də, başlarından eləyirlər, ələ salırlar. Nazirlər kabinetinə getmişəm. Bu Əli Həsənovun şey müavini Musa müəllim. Gedən kimi gülürlər adamı, ələ salırlar. Necə deyim, millətə elə bir şey, o iqruşka kimi baxırlar. İnanırsınız, belə olmaz axı. Hamı özünü yandırır, hamı çıxır özünü hündür mərtəbədən atır. Bu necə yaşayışdır? Bu necə bizim bəs axırımız hara gedir? Necə olacaq bə bu millət necə olacaq? Bəs dövlət bu sosialı ayırıb ki, deyəndə ki İmkansız mənim kimi ailələrə. Bəs mənim kimi ailələr bu sosialı ala bilmir. Neçə ildir müraciət edirsiniz sosiala? Mən bu sosiala bu uşaqlar anadan olandan 5 ildir müraciət edirəm. Hələ mənə vermirlər sosial. Gedirəm başlarından eləyirlər. Başlarından eləyirlər. Hərdən bir şey bəhanə. Oradan o ora göndərir, buradan bu buraya göndərir. İndi də gəlmişəm deyir uşaqlarını niyə yığıb gəlmisən burada deyirlər. Bura nədir ki deyir uşaqlarınızı yığıb gəlmisiniz. Bəs mən uşaqlarımı gətirməyəndə inanmırsınız. Məcburam uşaqları gətirim də. O deyir, qapıda duran polislər, o tərəfin işçiləri, məmurlar, oturublar hamısı deyir, uşaqlarınla niyə gəlmirsən bura? Şeyə getmişəm prezident aparatında, orada Orxan müəllim deyə biri var. Zəng elədim ki, Orxan müəllim, icra hakimiyyətinə zəng eləyim, mənim uşaqlarım acından ölür, mənə köməklik eləsinlər. Yoxsa mən özümü yandıracam, ya da ki, şeydir, uşaqlarımla yer sərib burada yatacam. Mənə dedi ki, uşaqları gəlib atacaqlar şeyə, sənin özü içəriyi tutub atacaqlar, uşaqlarını da aparacaqlar yetimxanaya.
Onu istəyirsən mənə dedi. Niyə mənim uşaqlarımı yetimxanaya aparıb atsınlar ki? Niyə? Yəni bu dövlət bizə kömək eləyə bilmir ki, mənim uşaqlarımı yetimxanaya aparsın atsın. Belə şey olar. Nazirlər kabinetinə gedir. Hadır Əcəblinin qəbuluna getmişəm şeyə, Milli Məclisə. Deyirəm ki, Hadım müəllim, uşaqlar acından ölür. Deyir mən nə edeyim acından ölür. Gözüm aydın acından ölür. Cəhənnəm ölür. Bax deməyindən bu çıxdı da. Hadır Əcəbli bunu belə. Hə, dedi ki, cəhənnəm ölür uşaqların acından. Onu hardasa 3 ay olar bundan qabaq. Yalandan bir qəpik də mənə oradan köməkli, heç yerdən bir dənə adam zəng eləmədi ki, nömrəmi də götürdülər də. Görə bəkəm onun uşaqları özü acından ölübdü, bir dənə adam zəng eləyib maraqlanmadı. Allaha and olsun. Heç kim... Yeni nazirə məktub yazmışsınız. Nə qədər, dəfələrlə, başımın tükü qədər mi? Heç hamısı Allahdır, adamı başından eləyir. Valla, çıxıb deyirlər, filan nazir belə şey, yaxşı insandır, adama kömək eləyir, filan nazir belə yaxşı adamdır. Yalandır, hamısı başlarından eləyirlər. Bu dedilər Sahil Babayev belədir. Gəlmişəm ki, Sahil Babayevin qəbuluna getmək istəyirəm. Polisə deyirəm ki, özümü yandıracam. Məni Sahil Babayevin yanına buraxın da. Belə eləyir, yandırırsan yandır da, cəhənnəmə yandır. Hə, qoymuruq deyir. İcazə yoxdur Sahil Babayevin yanına. Bəs bu nətər nazirdir? Mən dərdimi nazirə mə deməyim. Bək prezidentimi gedirəm, prezidentimi görmürəm. Kiçik balaca insanlardır. Qəbul eləyir özü gülə-gülə. Lağa qoyurlar. Bir yaşlı qadın gəlmişdi. Lağa qoydular, deyir, bunun ölən vaxtıdır, bu burdan ağa ayırır. Bu neynir dövləti, ölür də bu. Ölən vaxtıdır bunun, deyir, bu neynir dövləti, prezidenti neynir bu. İnanın. Belə deyək, sizin verdiyiniz bütün şikayətlərin heç birinə baxılmır. Heç birinə baxılmır, bana mən üzü boğaza yığılmışam. Bu dörd uşağı da özümü də. İndi bana özünüz eşitəsiniz bu yaxınlarda. Bezini tökəcəm, düz prezident aparatın qabağında. Özümü də bu dörd uşağı da yandıracam. Üzü bana mən o şey eləm, kül eləyib qoyacam ora. Birinci uşaqları yandıracam, axırda da özümə vuracam şeyi. Nəyə görə? Məndən sonra niyə uşaqlarım əllərdə qalsın ki? Mən ölürəmsə qoy mənim uşaqlarım da ölsün. Niyə görə əllərdə kiminsə əlində qalmalıdır, qafaz altında qalmalıdır? Dövlət mənə baxmırsa, mənə yardım eləmirsə, mən hardan şey eləyim, gedib dilənməyəcəm ki, qaraçı milləti deyiləm ki, gedəm kiminsə qapısına deyəm ki, mənim uşaqlarıma çörək verin, dilənəm qapı-qapı. Özüm tibb işçiyəm. Uşaqlarıma baxa bilmədiyimə görə işdən də çıxdım. Narkoloji mərkəzdə işləyirdim özüm. İşdən də çıxdım. İşdə də gedib deyirdim ki, 70 xəstənin içinə veriblər mən tək tana baxırdım 70 xəstəyə. Gedirdim müdürə müraciət eləyirdim ki, müdür müavininə. Müraciət eləyirdim ki, mənə başqa iş verin də mən çatdıra bilmirəm uşaq. 70 xəstəyə mən tək tana nətər baxım. Mən 20-sində də ərzəmi yazdım, çıxdım. Onlar da heç başlarından elədilər beləncə də çıx get yenə. Məcburiyyət qarşısında qalmışam. Allahın da olsun bilmirəm də mən neyniyim. Bilmirəm da başımı götürüm hara gedim. Heç kim adama baxmır. Hara gedirsən bir sözlə də Allahın da olsun. Bəlkə də hamı deyirsiniz ki, belə də bax gülünc kimi baxırlar ki, millət özünü yandırır. Bəs neynəsin? Ya gərək maşının altına atasan, ya hündür bir yerdən ya özü atıb öldürəsən. Adam xoş gününə özünü kim öldürmək istəyər ki? Heç kim özünü vallahi öldürmək istəməz. 300 uşaqlardır. Məs bunlara mən dövlət şey vermir. Sosial müavinət vermir. Uşaq pulu vermir. Atası 55 manat pul alır. Müharibə qazisidir. Qarabağ veteranı qazisidir. Nə ev verməyiblər ona, bu deyək, kirayələrdə qalmışıq. Nə uşaqlara şey vermirlər. 55 manatla, ay Allah, bu nazirlərin heç, zora bunları 55 manat eləmir. Mən 55 manatla 4 uşağı necə saxlayayım? Onlar işığın pulunu verin, paltar alın bunlara, yemək alın bunlara. Necə deyim, neyinim mən o 55 manatla mən neyinim? Necə insan, 5 ailə, 6 ailə necə dolana bilər 55 manat pulla? Mənim haqqımı başqa adamlar yeməlidir, tip olan adamlar yeməlidir. Mənim uşaqlarım acından ölür, qabağıma qaçır, mənim 50 qəpiyim yoxdur ki, mənim uşaqlarıma çörək alam, yedirəm. Mənim uşaqları aparıb evə qoyub, 2 litri tutulka ilə, bax, bu heykəlin qabağında özümü yandırıb kül eləməsəm, deyərsiniz ki, bu qadın yalandan danışırdı. Siz baxarsınız burada. Mən bezmişəm bu şey. Atası müharibə qazisidir də 55 manat pul verirlər. Amma nə saxlayayım mən 4 dənə uşağı? Heç yerdə işə də götürmürlər ki, yaşım çoxdur. Harada gedirsən adamı ələ salırlar, gülürlər, həyatsızlıq edir, mən neyib və həyatsızlıq eləməyəsən, neyibəsən? Ölür axı uşaqlarım, körpədirlər, mənlə yemək istəyirlər, paltar istəyirlər. Məktəbə gedəcək sentyabrda, heç nəyə yoxdur, sumkası yox, paltarı yox, nə gündə, qaraçı günündə. Betonun üstündə yaşayırıq, beton. Betonun üstündə şey sərmişəm, karıbda. Gedib xanım, indi gedəndə aparacaq üstündə. Betonun üstündə karıbda sərmişəm, uşaqlar orada gəlirlər, betonun üstündə. Allahınızı alın, gedin qorşulardan da soruşun. Betonun üstündə, karıbdan üstündə yatır. Neçə vaxtı gəlib gedirsiniz ümumiyyətlə? Ay xanım,